yerişinde de problem var. A, bu adamın 4 aylık pensiyasını kesmişsin sen Sahil babayı. Ben sen fikirlenmişsin mi ki? Bak bu vətən uğrunda canını qoyubdu. Gədəbəy rayon Arabaçı kənd sakini hal-hazırda Gəncə şəhər Sevinc qəsəbəsində yaşayan Qarabağ qazisi, 2-ci dərəcəli əlillik statusu olan Fərruh Məmmədov hal-hazırda acınacaqlı şəkildə yaşayır. Onun vəziyyəti ilə bağlı kanalımıza video kadrlar çəkib göndərən vətəndaş bildirir ki, qazinin pensiyası 4 aydır kəsilib və o məcbur şəkildə zibillikdə dəmir parçaları axtarıb pul qazanmaqla məşğuldur. Kardeş, ne aktarsan burada kadana? Kardeş, ma orada iki nefer vatandaş yakınlaştı. Dedi ki, Qarabağ əlidir, orada zibillikte kapron yığır, dəmir yığır. Kardeş, sen kadanam, harada yaşıyorsan, bir özünü təqdim elə kadanam. Mənim özüm Gədəbəyliyəm, burada Gəncə şəhəri Sevinc qəsəbəsində yaşayacağım. Kardeş kadınım, sen özün dediler Qarabağ əllisən. Bəli, bəli, kadınım. Adın, soyadın. Birinci Qarabağ müharibəsində kadınım. Qarabağ əllisən de birinci Qarabağ döyüşdən. Qarabağ döyüşdən. Adını, soyadını deyin. Utanma, kardeş burada utanmalı ne var ki? Yani bu dövlət qurumları utanmalıdır. Sənin kimi vətən oğlunu pensiyasını kəsir. Sənin kimi vətən oğlu ailəsini dolandırmaq üçün zibirliklərdən bax bu kapronları yığıb. Ailəsini dolandırmaq üçün məcbur olubdu. Görürsən, sünnətin iynə bax, mən də bu vətənin qeyrətli oğlunu görüb ürəyim acıdı, yaxınlaşdım. Qardaş, özünü təqdim elə, adın, soyadın. Məmmədov Fərruh Məcidoğlu, Gədəbəy rayonunun Arabaçı kəndində yaşayıram. Hal-hazırda qeydiyyatda oradayam. Gəncə şəhəri Sevinc qəsəbəsində hal-hazırda orada yaşayıram. Sənin pensiyanın nə vaxt kəsirsinlər, nə qədər olar kəsirdilər? 4 aydır sənin pensiyanı dayandırıblar. Sən dolanışıq ucbatından sən bəli, bu zibilliklərdən bu kapronu yığırsan? Bəli, bəli. Bəli qadın hanım, 4 aydır mənim pensiyam kəsilib. Çörək ucbatından düşmüşəm düzlərə. Özüm birinci Qarabağ müharibə veteranıyam. Mən xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan. Mən ölkə mənim pensiyamı bərp eləsinlər. Bunun prezidentin, Mehriban xanımın bundan xəbəri yoxdur. Başlanı da göstərdim. Hə, budur. Qarnım cırıqdır, qarnım yoxdur. Qarnını aç göstər qardaş. Hə, bax da, Sahil babayev, bax da, yarımcan olu, Sahil babayev, bax gör. Birinci Qarabağ döyüşlərinin iştirakçısıdır, qazidir, qazi, ikinci qrup. Qarabağ əllidir. Ay kişi, bu adamın gözü də zəif görür. Bu adam yerişində də problem var. A, bu adamın 4 aylık pensiyasını kəsmişsən sən Sahil babayı. Bəs sən fikirləmirsən mi ki, bu vətən uğrunda canını qoyubdu. Yarımcan olur ve bu vətən uğrunda. A, bu kişinin pensiyasını bərpa eləyin, ayıbdır valla. A, bu gör, haradadır, baba gör, zibirlikdən kapron yığır. Buna baba. A, buradan aidiyyatı qurumlara səslənir. Bu Qarabağ qazisinin pensiyasını kəsdiyinizi fikirləşin ki, görün bu birinci Qarabağ döyüşlərində qazi olmuş vətən oğlu görün zibilliklərdən dolanışıq ucbatından kapron mapron yığır. Heç olmasa utanın xəcalət çəkin, bax bu cür vətən oğullarını sındırmaqla siz nəyə nail olmaqsınız? Fikriniz nədir bu vətən oğullarını niyə bu cür sındırırsınız? Şərəfiniz, qeyrətiniz olsun. Bu qeyrətli vətən oğullarını bu cür sındırmaq lazım deyil. Artıq tərcə sizdən xahiş edirəm, bu Qarabağ qazisinin pensiyasını bərpa edin. Allah köməyin olsun, qardaşım. Allah köməyin olsun. Nə qayrı? Məcburam. Bax, bax da, baxın. Xəcalət çəkin, dövlət qurumları. Xəcalət çəkin ki, belə olmaz. Ayıbdır, ayıbdır vallahi.